Azərbaycan bəlkə də yeganə ölkədir ki, burada keçirilən bayramlara, milliyyətə, dinə görə fərq qoyulmur. Bütün bayramların qarşısında xalq ifadəsi var. Uşaq vaxtı bilirdik ki, hər il Novruz bayramından bir qədər sonra süfrələrimizi üstü bəzəkli şirin çörəklər bəzəyəcək. Sevincimizin həddi-hududu olmurdu. Pasxa bizə Novruz qədər doğmaydı. Ata-analarımız Pasxanı Novruzdan, Ramazandan, Qurban bayramından seçməzdilər. Üstəlik, yaşadığımız məhəllədə, mühitdə, rayonda, şəhərdə və ölkədə heç vaxt millət və din ayrı seçkiliyi olmayıb. Müqəddəs Pasxa bayramı yazda, təbiətin oyandığı bir vaxtda qeyd edilir. Dəqiq qeyd olunma günü olmasa da, tarixi əsasən mart ayının sonları və may ayının əvvəllərinə təsadüf edir. Bayramın mahiyyətində isə, İsa Məsihin çarmıxa çəkilməsindən sonra dirilməsi amili dayanır. Pravoslavlar İsa Məsihin dirilişini Pasxa ilə qeyd edirlər. Azərbaycanda da Pasxa bayramının qədim və zəngin kökləri var. Bu kökləri Azərbaycan ərazisində hələ erkən xristianlığın yayılmağa başladığı eramızın ilk yüzilliklərində rast gəlinir. 19-cu əsrin əvvəllərində isə Azərbaycan ərazisində ilk pravoslav kilisələri meydana gəlməyə başladı. 19-cu əsrin 30-cu illərində pravoslav kilisəsinin parçalanması nəticəsində Azərbaycana köçürülən sektant ruslar ölkəmizin müxtəlif bölgələrində məskunlaşırlar. Beləliklə, Pasxa bayramının keçirilməsi ildən ilə daha geniş miqyas alır. Təəssüf ki, Sovet dövründə müsəlman ruhaniləri ilə yanaşı pravoslav ruhaniləri də repressiyaya məruz qaldılar. 1944-cü ildə pravoslav kilisəsinin məhdud fəaliyyətinə icazə verilsə də, bu da formal xarakter daşıyırdı. Yalnız ümumilli lider Heydər Əliyevin himayəsi ilə Azərbaycanda Rus pravoslav kilisəsinin Bakı Xəzəryanı yeparxiyası yaradıldı. Sonra bu yeparxiya Bakı və Azərbaycan yeparxiyası adlanmağa başlandı. Beləliklə, Azərbaycan xalqının əsrlərdən gələn dəyərləri dövlət siyasətinin ayrılmaz tərkib hissəsinə çevrildi. Pravoslav kilisələrinin sayı artmağa başladı. Qədim kilisələr dövlət tərəfindən bərpa olunaraq himayəyə götürüldü. Budur Azərbaycanın multikultural dəyərləri. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev hər il Azərbaycanda yaşayan pravoslav xristianlarını müqəddəs Pasxa bayramı münasibəti ilə ürəkdən təbrik edir, onlara ən xoş arzularını yetirir. Bu ilki bayrama gəldikdə isə, ötən il olduğu kimi bu ildə mərasim kütləvi şəkildə keçirilmədi. Amma hər il keçirilən Pasxa bayramının bu ilki ləzzəti ayrı idi. Bunu pravoslav ruhanilərinin simalarından oxumaq mümkün idi. Onlar qürur duyurdular. Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etdiyinə görə, bu haqq savaşında icmanın öz vətəni uğrunda verdiyi şəhidlərə görə, axı Azərbaycan onların da vətənidir. Müqəddəs Pasxada yandırılan hər bir şam əslində həm də Azərbaycan adına yandırılır, Azərbaycan adına dualar oxunur. Multikultural yaşamaq həyat tərzidir. Amma o da bəllidir ki, multikultural olmaq hər xalqa, hər millətə xas deyil. Biz özümüzü həm də ona görə xoşbəxt hesab edirik ki, başqa xalqlara, millətlərə sevgi, mərhəmət və sülh damarlarımıza, şuurumuza hopub. Qoy Pasxa bütün Azərbaycana əminamanlıq və bərəkət gətirsin.